Değerli Avtomobil TV izleyiciler, ben Elvin Hüseyinov, her birinizi salamlayıram. Bilirsiniz, humanitar ateşkəs olsa da karşı taraf ateşkəsi pozmağa devam edir ve bundan əlavə olarak humanitar yardım adı altında bu dəqiqə Ermənistana təyyarələrlə müxtəlif yardımlar, həmçinin silahlar gəlir. Elə bu zamanda Ermənistandakı bu diasporlar falan, bu cəmiyyətlər bir xeyli aktivləşib aksiyalar keçirirlər, kütləvi aksiyalar keçirirlər. Hansı ki bizdə də o diasporlar var, adları var və hər il, hər ay onlara gedən pullar var, amma bugün ortada gördükləri iş yoxdur. Amma bugün daha da pis, daha da betər bir şey yaşanıb. Hansı ki bu ermənilərin təşkil etdiyi aksiya zamanı arxasında Azərbaycan gerbi olan avtomobilə hücum çəkiblər. İndi eksklüziv görüntüləri mən sizlər üçün təqdim eləyəcəm. Düşünsəniz, oturubsunuz öz avtomobilinizdə və avtomobilinizin şüşəsini qırırlar, sizə qarşı fiziki təzyiq göstərməyə çalışırlar və bütün bunlar həmin o həm vətənimizin telefonunun kamerasına yansıyıb. İndi biz sizə o görüntüləri təqdim edəcəyik. Təqdim etməmişdən qabaq isə bu videonu maksimum paylaşın. Ermənilərin bu ədalətsizliyini bütün dünya görsün və bizim oradakı diasporalarımızda görüb utansınlar. Əgər onlarda utanan sifət varsa, hansı ki xaricdə, Rusiyada olsun, Amerikada olsun, Kanada'da olsun, digər ölkələrdə iş almağa, iş görmək adıyla, Qarabağa təbliğ adıyla aldığımız o pullar var. Bax, onlar burnunuzdan bir-bir gələcək. Gözləyin, torpağımızı alaq. Orada sizin o görməli olub, lakin görmədiyiniz işlər var. Bax, hamısı bunun nəticələridir ki, ermənilər görürsünüz orada xaricdə necə sıx birləşiblər. Amma bizim azərbaycanlılara qarşı orada nələr olur? Keçək videoyu. Polis çağırma polisi. Polisi çağır. Hey! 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 Canlı yayım seçmişəm, barımdır. Bit balalar bələ. Tapanca çağırdı.